Yeniyetməlik dövrünü niyə böhran dövrü kimi qələmə verirlər, niyə çətin dövr kimi qələmə verirlər? Çünki bu dövrdə uşaqda həm fizioloji dəyişikliklər baş verir, həm də psixoloji dəyişikliklər baş verir. Fizioloji dəyişikliklər bildiyiniz kimi uşağın xarici görünüşündə dəyişikliklər deməkdir. Artıq üz quruluşlarında, bədən quruluşlarında dəyişikliklər baş verir ki, oğlan uşaqlarında kişiləşmə dövrü gedir. Əks cinsə meyillilik yaranır, üzlərində daha kişiləşmə obrazı alır. Ancaq qızlarda isə qadınlaşma dövrü gedir, yəni artıq yetkin bir qız dövrünə giriş hesab olunur. Bəs psixoloji olaraq nə yaşayırlar bu uşaqlar? Adətən fizioloji görünüşlərində fərqlilik yarandığı üçün bundan psixoloji əziyyət çəkirlər. Daha geniş paltarlara üstünlük verirlər, oğlan geyimlərinə üstünlük verirlər qızlar. Oğlanlar daha boş geyimlərə üstünlük verirlər və yaxud da tam əksinə də ola bilər. Öz bədən quruluşlarında dəyişikliyi görəndə özlərinə də xoş olaraq daha dar geyimlərdən istifadə eləməyə başlayırlar. Özlərini hansısa fanatı olduğu müğənnilərə və yaxud da aktyorlara bənzətməyə, aktrisalara bənzətməyə çalışırlar. Bu dövrdə valideynlərin uşaqlarına münasibəti də dəyişməyə başlayır. Onlarda artıq mən obrazı formalaşmağa başlayır. Valideynlərin üzərinə düşən nədir burdan? Uşaqlar pisi yaxşını ayırmağa başladıqları halda düzgün yol göstərməyi bacarsınlar.